26 iyun Azərbaycan ordusunun silahlı qüvvələri günüdür. Hər il bu tarixdə Azərbaycanın milli ordusunun yaranma günü olaraq dövlətimiz, xalqımız təntənəli şəkildə bu günü qeyd edir. Hərbi tariximizə nəzər salsaq, Azərbaycanda ilk nizami hərbi ordu 26 iyun 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin qərarı ilə yaradılmış və əlahiddə Azərbaycan Korpusu adı verilmişdir. Lakin ordunun yaranmasından 23 ay sonra 1920-ci ildə Sovet İmperiyasının təcavüzü nəticəsində Xalq Cümhuriyyəti süquta uğradı. Uzun illərdən sonra 1969-cu ildə Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəlişindən sonra ölkəmizdə hərbi kadrların hazırlanması prosesinə başlanılmışdır. Xalq əgər azad, sərbəst yaşamaq istəyirsə, ölkəsinin, torpaqlarının toxunulmazlığını arz edirsə, gərək hər şeydən öncə orduya qayğı göstərsin. 1998-ci il may ayının 22-sində Ulu Öndər Heydər Əliyevin sərəncamına əsasən 26 iyun Azərbaycan Respublikasının Silahlı Qüvvələr Günü elan olunur. Hərbi kadrların hazırlanması və ordunun perspektiv gücünün artırılması üçün 1999-cu il yanvarın 20-sində dahi lider Heydər Əliyev Hərbi Akademiyanın yaradılması haqqında fərman imzalamışdır. Ulu Öndər Heydər Əliyevin layiqli davamçısı Prezident İlham Əliyevin apardığı müasir ordu quruculuğu siyasəti sayəsində ordumuz günü-gündən inkişaf etmiş və gücləndirilmişdir. 30 il düşmən işğalı altında olan torpaqlarımızın azadlığı naminə 2020-ci il sentyabrın 27-si Ali Baş Komandan Cənab İlham Əliyevin əmri ilə şanlı ordumuz əks hücuma keçdi. Başlayan vətən müharibəsi cəmi 44 gün içərisində rəşadətli Azərbaycan ordusu hərbi strateji taktikası ilə düşmənə dəqiq həmlələr endirməklə torpaqlarımızı azadlığına qovuşdurdular. Ali Baş Komandan İlham Əliyevin siyasi gücü və müzəffər ordumuzun qəhrəman sayəsində 2020-ci il noyabrın 8-i tarixin səhifəsinə misli görünməyən bir qələbə imzası atıldı. Hazırda Azərbaycan Respublikasının polad kimi əyilməz, dəmir yumruq kimi möhkəm olan milli ordusu, hərbi hava və hava hücumlarında müdafiə, hərbi dəniz və quru qoşunları adı altında güclü ordusu var. Hal-hazırda MDB məkanında Azərbaycan hava hücumunda müdafiə qüvvələrinə malik olan ən güclü ölkələr sırasındadır. Biz də Milli TV kollektivi olaraq bugünkü gündə Azərbaycanın milli ordu sıralarında vətənə xidmət edən hərbiçilərimizi 26 iyun Silahlı Qüvvələr Günü münasibəti ilə təbrik edir, onlara daim qalibiyyət arzulayırıq. Eşq olsun Azərbaycan əskərinə, Azərbaycan zabitinə. Qarabağ Azərbaycandır.